263 sayılı orta məktəbdə birinci sinif şagirdi olan oğlan uşağının 10-cu sinifdə oxuyan iki oğlan tərəfindən zorlanması barədə iddialar Bakı Şəhər Təhsil İdarəsi tərəfindən araşdırılır. Habelə Xətai rayon hüquq mühafizə orqanlarının da bu iddia barədə araşdırma apardığı bildirilir. Bu arada məktəbin direktoru sosial zorakılığa məruz qaldığı deyilən şagirdin xalasına 2000 manat verib cinayəti ört-basdır etdiyi deyilən Nurqədəm Bayramova bir qəza açıqlamasında zorlama xəbərinin yalan olduğunu söyləyib. Zorlama olmayıb, sadəcə 10-cu sinif uşağı az yaşlını döyüb. Uşaq da bundan qorxuya düşüb. Az yaşını döyən uşaq da məktəbdən uzaqlaşdırılıb deyə o bildirib. Hazırda məktəbin qarşısında valideynlər aksiyanı davam etdirir. Valideynlərin verdiyi məlumata görə 35 nömrəli polis bölməsinə direktor və həmin şagird barədə şikayət ərizəsi yazıblar. Əməkdaşlarımız baş verənləri araşdırmaq üçün məktəbə yollanıb. Siz bu boydan millet Sen necə xalasan? Şilli olsun. Sonra bir şilliyle başka şey de eləyəm. Saxlaya bilmədim özünü. Ben boşa da şu uşaq yolluyorum. Niye mesela olsa da niye benim şanlarımı getirip oradan geliyorum? Niye? Bu uşaq ayıp olmasın. Ben şanlarımı ne demez? Niye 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 ne demez?